Bura da Şirinin qapısıdır. Orada ağaçlar var. Ortada həmərsim bitir. Qapıda bir böyük bərnav ağacı var. O evin içindən bitən ağac nə ağacıdır? Söyüd. Onun yarpaqları nə indidir? Bir böyük söyüd ağacı bitib evin içindən. Dəmirdir. Bu yəqin ki evin üstünün dəmiridir, hə? Evin içi həmərsin bitib. Bu tərəfində isə gizirkən. Bu evi yandırıblar. Çünki qapının ağzındakı ağaçların üzü yanıq vəziyyətdədir. Hər iki tərəf. Evin üst tərəfdən, yəni arxa tərəfdən çəkilişidir. Evin qabağı